Həssas əhali qruplarına yönələn iri həcmli sosial layihələrdə dövlət qurumları ilə yanaşı özəl sektoru təmsil edən şirkətlər də iştirak edir. Bu fikirləri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səhil Babayev səsləndirib. Nazir məşğulluq marafonunun korporativ sosial məsuliyyətin bir nümunəsi olduğunu, işə götürənlərin, şəhid ailəsi üzvləri və qazilərin məşğulluğunun təminatına xidmət edən bu marafonda yaxından iştirak etdiklərini deyib. Marafona artıq 610 işə götürən qoşularaq 4030 vakansiya təqdim edilib və həmin vakansiyalar üzrə 1600-dən çox şəhid ailəsi üzvü və qazi işlə təmin edilib. Davam